İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istihlak bazarına nəzarət dövlət xidməti Türkiyə istehsalı olan məhsulların satışı ilə bağlı haqsız rəqabət ehtimalını nəzərə alaraq Azərbaycanın trend yola qarşı tədbirlər görülə biləcəyi ilə bağlı ehtimalını açıqlayıb. Azərbaycan vətəndaşları elektron ticarət yolu ilə xaricdən, Çindən, Avropadan və Amerika Birləşmiş Ştatlarından Türkiyədən, o cümlədən bu ölkələrin Trend yol platformasından şəxsi məqsədlər üçün müxtəlif mallar alırlar. Maraqlıdır ki, vətəndaşlarımızın bu formada aldığı mallar yerli bazardan 2-3 dəfə ucuz başa gəlir. İndi görünür ki, bu sahədə yaranmış situasiya kimlərisə narahat edir. Görünür ki, hökumət hələlik, necə deyərlər, kəşfiyyat aparır. Haqsız rəqabətçi, trend yol ilə bağlı bir rəsmi mövqe yoxdur. Anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətinin bir nümayəndəsi bir tədbirdə sözü gedən fikri səsləndirib. Bu da trend yola qarşı tədbirlər görüləcəyi fikrini vətəndaşlara təlqin edib. İqtisadçı Natiq Cəfərli bu sayda olan dünya təcrübəsi və ölkədə onlayn platformalara qarşı hər hansı tədbirlər görülməsinin yaradacağı problemlər barədə açıqlama verib. Trend yol isə belə məlum olur ki, bəzi mall alışverişi, klassik alışverişlə məşğul olan şirkətlərin, mağazaların probleminə çevrilir. Çünki onlar daha böyük marja ilə qiymət qoyaraq satış həyata keçirirlər. Vətəndaşlarımız isə getdikcə bu onlayn alışverişə öyrəşdikcə daha çox internet üzərindən sifariş verməyə çalışırlar ki, bu da onların alverinə təsir göstərir. İndi onların da rəqabətə davam gətirmək istəyi olmalıdır. Yəni buna çalışmalıdırlar, qiymətlərinə çəkidüzən verməlidirlər, çeşidləri artırmalıdırlar, vətəndaşları məmnun edəcək digər xidmət növlərinə keçməlidirlər, ənənəvi ticarət şəbəkələri. Onlar bunu bacarmırlarsa, rəqabət apara bilmirlərsə, problem onlardadır. Problem onlayn ticarətdə deyil. Ona görə də onlayn ticarətə qadağan etməkdənsə, təşviq etməkdə yarar var və mən düşünürəm ki, bu heç mümkün də deyil. Yəni, siz onlayn ticarətin hansısa bir formada məhdudiyyətlər qoymağa çalışsanız, internet üzərindən digər üsullarla insanlar o məhdudiyyətlərdən yan keçməyə çalışacaqlar. Azərbaycana sifariş verməyəcəklər, qonşu ölkələrə sifariş verib, öz qohumları, tanışları vasitəsilə həmin malları ölkəyə gətirəcəklər. Yəni, istənilən halda dünyada ideyanın və pulun, necə deyərlər, qarşısını almaq mümkün deyil. Hələ bunu insanlıq bacarmayıb. Ona görə də Azərbaycanda da rəsmilər qadağalardansa təşviq siyasətinə üstünlük verməlidirlər.